Hər kəs Qarabağda antiterror əməliyyatına hazır olmalıdır. Şok açıqlama. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi yetərincə like edin ki, erməni dığaları xəbərimizi spam etməsin. Onlara 44 günlük müharibədəki kimi gücümüzü virtual xəbərdə də göstərək və like edək. Öncədən təşəkkürlər. Hər kəs antiterror əməliyyatlarına hazır olmalıdır. Çünki Ermənistan bizim ərazilərimizi atəşə tutur. Onlar bəyannamənin tələblərini pozurlar. Kanal Time xəbər verir ki, bu sözləri Astıbir Coman açıqlamasında Milli Məclisin deputatı Sabir Rüstəmxanlı deyib. O bildirib ki, torpaqları qorumaq bizim borcumuzdur. Oru bizim öz ərazimizdir. Bu bizim işimiz və borcumuzdur. Azərbaycan əsgərini, vətəndaşlarını, torpaqlarını qorumalıyıb. Buna görə də biz antiterror əməliyyatlarına hər an hazır olmalıyıq, deyə deputat bildirib. Kanal Time olaraq mövzunu diqqətlə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.